və girən üçün hesablı görə tutulmağını söhbəlidir. Bakı Ağır Cinayətlər Məhkəməsi hüquq müdafiəçi Rəsul Cəfərovu 6 il yarım azadlıqdan məhrum edib. Rəsul Cəfərovun vəkili Fariz Namazlı verilən hökmü əsassız hesab edir. Hesab edir ki, yəni biz kifayət qədər sübutlar təqdim etmişdik məhkəməyə ki, Rəsul Cəfərovun heç bir təqsiri yoxdur. Hətta zərər çəkmiş şəxslər də özləri dəfələrlə məhkəmədə bildirdilər ki, onların heç bir Rəsul Cəfərov qarşı hər hansı bir şikayəti yoxdur və gördüyü işin müqabilində xidmət haqqını alıblar. Və digər zərər çəkmiş şəxs Cahangir Əhmədov da yəni ev üyəsi o da bildirir ki, yəni bu da yəni kitab haqqında olmuş 933 manat da onun tərəfindən alınıb və hansı bir tələbi və şikayəti yoxdur Rəsul Cəfərov qarşı. Amma təəssüf ki, məhkəmə bu bizim təqdim etdiyimiz sübutlara düzgün qiymət vermədi. Yalnız istintaq orqanının topladığı sübutlara əsas götürdü və onun əsasında ittiham hökmü çıxartdı və biz yəni bu hökmdən apellyasiya şikayət verəcəyik. Prosesləri ilk gündən izləyən həm də məhkəmədə şahid qismində dindirilən hüquqşünas Günay İsmayılova da hesab edir ki, məhkəmə ədalətsiz qərar verib. Zərər çəkmişlər bildirdilər ki, biz zərər çəkməmişik, amma məhkəmə deyir ki, yoxlar zərər çəkmişlər. Yəni hesab edirəm ki, hökm Cinayət Prosessual Qanunvericiliyin pozuntuları ilə çıxarılmış bir hökmdür. Nəticə, niyə bu hökm çıxarılır, bu məlumdur. Rəsul Cəfərov özü də qeyd edir ki, bu siyasi sifarişdir. Və hesab edirik ki, bu günlərim ən azından məhkəmənin ədalətli bir qərar çıxaracağını, insanların olan son ümidində bugünkü məhkəmədə artıq sona çatdığını hesab edirik. Rəsul Cəfərovun qardaşı Sənan Cəfərov qərarın siyasi sifarişi olduğunu iddia edir. Qardaşı bilirdik ki, bu siyasi məsələ olduğuna görə inanmırdı ki, şərti verilir. Hər hansı inan var idi. Amma ki, bugün qərar çıxartdı ki, 6 yarım onu açıq gözləmirdi. Az biraz gözləyirdi, indi sifarişi belə veriblər yəqin. İttiham tərəfin təqdim elədiyi bütün sübutlar darmadağın olmuşdu. Yəni, zərər çəkmiş insanlar geri götürmüşdü, amma nədənsə məhkəmə bu zərər çəkmiş insanların ifadələrini qeyd almadı. Bunun hamısı onu göstərir ki, Azərbaycanda ümumiyyətlə hüquq sistemi yoxdur, məhkəmə sistemi yoxdur, sifarişli qərarlardır. Ona görə də Rəsul Cəfərovun azadlığa çıxması məhkəmə yolu ilə deyil, ölkədə ümumi dəyişikliklərin fonunda baş verəcək və bütün siyasi məhbuslar da bu fonda ölkədə situasiya dəyişən kimi azadlığa çıxacaqlar. Biz buna inanırıq və bunun üçün çalışırıq. Ki, Azərbaycanda hər hansısa bir insanın azadlığa qorunmuş qovuşması məhkəmənin azad və ədalətli qərarı əsasında baş vermir. Bu daha çox beynəlxalq baskıların və dünya ictimaiyyətinin baskıları, Azərbaycan hakimiyyətinin baskıları sayəsində baş verir. Mən inanıram ki, Rəsulun timsalında digər saxta ittihamlarla həbs olunan bizim əqidə dostlarımız tezliklə beynəlxalq ictimaiyyətin baskıları, təzyiqləri sayəsində öz layiq olduqları, haqqı olduqları azadlığa qovuşacaqlar. Rəsul Cəfərov 2014-cü il avqustun 2-sində qanunsuz sahibkarlıq, vergi ödənişindən yayınma, vəzifə səlahiyyətindən sui-istifadə ittihamları ilə həbs olunub. Daha sonra pul mənimsəmək və saxtakarlıqla da ittiham olunub. Beynəlxalq Hüquq Müdafiə Təşkilatı Amnesty International Rəsul Cəfərov vicdan məhbusu kimi tanıyıb. Əlbəttə ki, onlar gələk həbs olunmasın, çünki onlar bizim hüquqlarımızı qoruyurlar. Amma ki, hər şey olur da. Məsələn, tanıdığınız var mı həbs olunan hüquq müdafiəçilərini? Yox, belə familiyalarım bilmirəm, bunu eşitmişəm ki, bəzilərini tutublar. Buna münasibətim yəni, həqiqətən pisdir. Yəni, şərlənərək içəri atılan hüquq müdafiəçilərimiz var. Məsəl üçün, bir tanınmış hüquq müdafiəçisi Rəsul Cəfərovdur. Ona 9 il iş verdilər. Yəni, buna münasibətim təbii ki, pisdir. Ya, o, sadəcə hüquqlar pozulmuş insanları qoruduğuna görə həbsə atılıb da. Bu da Azərbaycanda son zamanlar çox sadə siyasi məhbuslar var. Bunun da axırı, mən belə düşünürəm ki, yaxşı olmayacaq. Çırma gedir dövlət. Mənim fikrimcə, düzün desəm tanımıram, amma mənim belə fikir ki, onlar həbs edirlər, nəsə bilib həbs edirlər də. Və ilkin fikirləşdiyim fikir budur ki, onlar rüşvət alırlar və dövlət bunu belə cəzalandırır. Vəkilin sözü kim qalır? Qanun da işləmir. Ədalətlə, vicdanla işi görürlər. Əgər ona görə həbs olunublarsa, Allaha müşkür ki, tək belə olsun. Əgər əri nəticəyə çıxıblarsa. Amma əgər düzgün kiminsə xoşuna gəlməyibsə onların nəticəsi, bu başqa məsələ. Onda Allah onlara rəhmət etsin. Əgər bir cinayət törədibsə, həbs olunmalıdır. Həbs olunmalıdır deyəndə hansı cinayət, Azərbaycan Respublikasının cinayət məcəlləsinə uyğun maddələrlə mühakimə olunmalıdır. Yəni, həbs isə həbsdir, cərimə isə cərimədir. Nə aidiyyəti var ki, hansı vəzifəni tutursan. Vətəndaş vətəndaşdır. Bu Respublikanın vətəndaşıdırsa, törətdiyi cinayətə görə hüquq mühafizə orqanları hansı cəzanı təyin edirsə, cəzalanmalıdır.
başqa insanlar kimi, niyə görə o həbs olunmalıdır? O da bizim kimi cəmiyyətdə insandır, əlbəttə ki, o da öz cəzasını almalıdır. Baxın, nə səbəbdən həbs olunurlar da. Əgər həqiqətən də dövlətə qarşı işlər varsa, əlbəttə ki, elə də olmalıdır. Amma yox, günahları yox yerə tutulurlarsa, əlbəttə ki, pis baxırım. Nasibətim, baxır vəziyyətə də. Yəni, onlar doğrudan əgər günah eləyibərsə, səhv eləyibərsə, məncə tutulsunlar, cəzası çəksinlər, sonra çıxsınlar. Günahsızlarsa, yəni ki, necə deyim mi? O şey yol verilməzdir. Adi insanlardan olsun vəzifələri var. Normaldır. Mənə gəlir ki, Azərbaycan qanunlarla idarə olunan ölkədir. Qanunlar pozulmasa, yəni ki, heç kim həbs eləməz. Mən belə fikirləşirəm. Kimsə həbs olunursa, yəni ki, günah özündədir. Çox pis. Yəni, onlar bizim hüquqlarımızı müdafiə eləməyə çalışır. Bəzilərinin çoxunu da şərləyərək həbs eləyiblər. Şöv bu qədər. Tanıdıqlarınız var mı? Bəli, İntiqam Əliyev. Dünələr məhkəməsi idi. 10 illik iş istəyib prokuror. Sonra Leyla Yunus var. Bu qədər. Bunlar tanıyır. Sizin münasibətiniz? Təbii ki, pis. Nəyə görə? Çünki onlar hüquq müdafiəçisi, onlar bizim hüquqlarımızı müdafiə eləyir. Onlar da hüquqları düzgün müdafiə olunmalıdır. Bakının Xətai rayonunda 9 mərtəbəli bina yanıb. Hadisə aprelin 10-unda axşamdan keçmiş saat 9 radələrində baş verib. Binada yaşayanlardan 140 nəfər mənzillərindən çıxarılıb. Onların arasında yanğından xəsarət alanlar da var. Mən zəhərlənib, onu da xəstəxanaya aparmışdılar. Tibbi yardım göstərdilər, bax. Götürülür. Sakinlərin sözlərinə görə yanğın onları qəfildən haqlayıb və çaşqınlıq yaradıb. Evdə oturmuşduq, bir də gördük səs-səmir qışqırıq, alışdı yandı hamısı. Özümüzü, canımızı, bir dənə paltarımızı götürüb qaçmış, heç nə, hamısı külə döndü. Başı oqbamışıq, ikinci mərtəbədən atmışıq özümüzü, körpə uşaqlar bucağımızda. Cümidimiz yox idi ki, çıxaq burada. Də gördüm, bütün yollar bağlıdır, pajarnılarda, ayağını söndürənlərdə əks istiqamətdəki yolla protiv gedirlər. Şoförlərdən hansısa dedi ki, yəqin yanğın var qabağda, 9 mərtəbədə. Haradasa bir az sonra qalmış, biz düşdük, qaça-qaça gəldik, avtobus hərəkət edə bilir. Gəldik, gördük ki, şişdən keçib, nəvəm bir evdə idi, bir də qarım evdə idi. 3 yaşlı nəvəm bir də qarım evdə idi. Gəldik, axtardıq, heç bir qabağdır. Hansından da soruşduq, dedilər ki, yox, mərtəbələrdə heç kim qalmayıb. Yanğının qısa zamanda bütün binanı bürünməsi sakinlər arasında müxtəlif fikirlər oyadıb. Amma çoxluğun fikrincə əsas səbəb binanı üzləmək üçün istifadə olunan tikinti materialdır. Mən elə fikirləşirəm ki, bu kimyəvi tərkibli üzlük materialı yanğına çox davamsızdır. Özə külək həmin günü külək əsdiyindən, indi də külək davam edir, külək əsdiyindən o küləyə əks olaraq, küləyin əks olaraq yanğın daha da güclənir. Kül oldu. Pajarlar vuranda 7-yəcən vurdu, 9-yəcən vurmadılar yuxarı. Ondan sonra da vurdu kül alın, ondan sonra təsirəsində. Elə o çöldəki şeylərdən yanır, o çöldəki düzəltdiyi, nə bilim, nə idi o, dəmirləri, dümürləri, hamısı maçalkadır, nədir o, hamısı alışdı yandı. Binanı izləyən şirkətin təsisçilərindən İlham Əliyev bu versiyanı təxribat adlandırıb. O, özlük materialının tez alışan maddələrdən hazırlanmadığını vurgulayıb. Poliuritandır. Poliuritan. Bu, iki maddənin birləşməsindən əmələ gələn bir maddədir. Hansı ki, istehsal olunur Türkiyədə. Bu material Rusiya Federasiyası və Türkiyə tərəfindən sertifikatlaşdırılıb. Və bu sertifikatlar da vaxtı ilə burada Fövqəladə Hallar Nazirliyinin Yanğından Mühafizə İdarəsi var, departamenti var, ora təqdim olunub. Bunların hamısının sertifikatları var. Söhbət ondan gedir ki, bunu yandırıblar. Hansının ki, üstündə fəhlələr gəzir də, ustalar gəzir binanı ağlaylayanda və yaxud da üzləyəndə və yaxud da rəngləyəndə. Həmən bu lesaların da üstündə insanların yeriməsi üçün, hərəkət eləməsi üçün taxtalar atılıb. Quru taxtalar. Orada bir 9 mərtəbəyə təqribən bir 30 kub, 40 kub taxta gedir, əgər səhv eləmirəm, bəlkə də çox gedir. Qub quru taxtalar, küləkli gün, bunlar taxtanı yandırıblar. İstintaq orqanları bu günləri araşdırma aparırlar, cinayət işi aparırlar ki, bu çünki bu təxribatdır. Fövqəladə Hallar Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Oktay Bayramov Azadlıq Radiosuna yanğının törənmə səbəblərinin araşdırıldığını söyləyib. Xətayda binanın yanmasının konkret səbəbini Fövqəladə Hallar Nazirliyinin oyla bağlı təhlükəsizlik məsələləri üzrə komissiya yaradılıbdır.
Onlar araşdırır, tikintiyə nəzarətdir, ora daxildir, yanğına nəzarətdir. 5 manat verirlər ki, gedib kiraya qalın. Olur. Sakinlərin sözlərinə görə onlara bütün zərərlərin qarşılanacağı deyilib. İndi günün sualı bina yaşayış üçün hazır olana dək adamların harada qalmasıdır. Siz də elə görə bunlar nə verirlər, nəyi necəklər, kvartirant qalıb deyib, indi düşmüşük qovmalar, qovma xərəbən evindəyik. Bu qalmışıq, bir dənə yataqxanamız vardı, 60 yaşımız var. Qalmışıq yataqxanı, bunun ümid idi, bu da yoxdur. Evlər hər şey, 25 ildə qəpi-qəpi yığdığımız hamısı puça getdi. Nə edəcəyik, heç özümüz də əllərimiz, ayağımız gönlə. Bəs yanğınlar adətən nədən baş verir? Ehtimalları öncədən hesablamaq və qəzanın qarşısını almaq olarmı? Fövqəladə Hallar Nazirliyindən bildirirlər ki, gün boyu Nazirliyin qaynar xəttinə ona dək yanğın məlumatı daxil olur. Elektrik naqillərindəki qısa kapanmalar, keyfiyyətsiz naqillər olur, onlardan istifadə edirlər. Ondan sonra yanğınların səbəblərindən biri də odur ki, yanğın təhlükəsizliyi qaydalarına riayət eləmirlər. Burada hər cür yəni təbii qaz təchizatı ilə bağlı təhlükəsizlik tədbirləri var. Onlara riayət eləmirlər, qaz xətlərini düzgün çəkmirlər, qaz plitələrindən düzgün istifadə eləmirlər. Ondan başqa digər tərəfdən tək qaz deyil. Yəni ki, elə mənzillər var ki, onlar elektrik sobaları ilə isidirlər. Onlarda da təhlükəsizlik tədbirlərinə düzgün riayət eləmirlər. Yəni, bütün bu hallar yanğınlara gətirib çıxardır. Yəni, ümumi götürəndə bunların hamısı Dövlət Yanğın Nəzarəti Xidməti yoxlamalar, reydlər aparır mütəmadi olaraq. Amma ki, yenə də hələ də yanğın təhlükəsizlik qaydalarına riayət etməyən, öz təhlükəsizliyi üçün hətta riayət etməyən, baxmayaraq ki, həyatına mail olacaq. Amma buna rağmen riayət etməyən həm vətəndaşlar var, həm müəssisələr var, həm böyük marketlər də ola bilər, mən nə bilim axı ticarət mərkəzləri. Bunların hamısında yanğına nəzarət qaydalarına riayət olunmayanda yanğın çıxır. Bu reportaj hazırlanarkən yanan bina barədə rəsmi açıqlama verilməmişdi. Ancaq rəsmilər ictimaiyyətə geniş məlumat hazırlanıb açıqlanacağını vəd edirlər. Yəqin ki, məsuliyyət daşıyır, JEK-in işçiləri daşıyır. Əgər orada varsa, hər halda onlar məsuliyyət daşıyırlar. Bu bir. İkincisi də haradasa evin yiyələrində də günah mən görürəm ki, bu evdən bayra çıxanda insan bir yoxlamalıdır, ətrafına baxmalıdır, nə yanır, nə sönür. Bir də ki, indi o köhnə kabirlərdir, yəni onlar hamısı dəyişməli. Mənə belə gəlir ki, bu icra başçılarını, onların işləridir. Onlarda yəqin ki, tikinti şirkətləri məsuliyyət daşımalıdır, yəni ki, onlar təhlükəsizliyin qorumalıdırlar da, gözləməlidirlər, yəni işlərini elə qurmalıdırlar ki, belə bir hadisələr baş verməsin. Necə? Hökumət. Ona görə ki, o qazın tərkibinə elə bir dərman vurulur ki, o bilmədən sızır. Şötçük yazır, istiliyi yox və cəmaat da ki, allanır. Xoç iş, ni xoç, partlayış baş verir. Xəbərim yoxdur, hansı nə yanıbdır, nə yanmayıbdır, yəni mənim xəbərim yoxdur. Onun haqqında misafə verir. Bunu təmir edənlər hər aldı, cavabdeylik daşır bunu. Və hansı materiallardan təmir edir, ona da nəzarət olunmalı dövlət tərəfindən. Nə qədər də olsa bu yaşayış binasıdır, burada insanlar yaşayır. Hansısa plastik materiallardan mənə gəlir ki, təmiri etmək ehtiyac yoxdur. Bizim öz daxilimizdə, Respublikada lazımi miqdarda materiallar var və onlardan istifadə edilib təmir işlərinə aparmaq lazımdır. Mənə elə gəlir ki, hökumət yəni bu barədə bir tədbir görsə daha yaxşı olardı. Çünki orada bir mənzil yanmayım. Yəni bir neçə bütün bina demək olar ki, yəni və çox insan evsiz, eşiksiz qalıb. Yəni bu elə-belə məsələ deyil. Yəni bu fövqəladə bir hadisədir. Mənə elə gəlir ki, hökumətimiz bu barədə nəsə bir tədbir görsə daha məqsədə uyğun olar. Düz inşaat, remont, təmir edənlər məsuliyyət daşımalıdır. Ona görə ki, əsas nəsə birinci səbəb o taxtalar yanıb, oradandır. Ancaq poliuritanın orada demək o ablisov olan plastmaslardan yananda toksik maddələr əmələ gəlir. Onun üçün isə onu istehsal edənlər cavab verməlidir. Onu istehsal edən də Ramiz Mersiyevin körəkənindir. Bakıda Metropark Ticaret Mərkəzində kütləvi zəhərlənmə olub. Nərmanov rayon polis idarəsindən APO-ya bildirilib ki, hadisə ticarət mərkəzinin qarajında qonşu binalardan birinə məxsus havalandırma xəttindən dəm qazının sızması nəticəsində baş verib. Qarajda olan 20-dən artıq şəxs zəhərlənib.
gəldim ticaret mərkəzinə alış-veriş edib, kapıda dedilər mənə ki, bir təhlükə var. Hələ bilinmir ki, nə məsələdir. Nədir, hələ özləri də araşdıra bilmirlər. Kliniki tibbi mərkəzə 27 zərər çəkən gətirilib. Bunu APA-ya açıqlamasında Kliniki Tibbi Mərkəzi Toksikologiya Şöbəsinin müdiri Azər Maksudov bildirib. Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri İldar Sultanov APA-ya müsahibəsində deyib ki, Nərimanov rayon prokurorluğu, rayon polis idarəsi, fövqəladə hallar və səhiyyə nazirlikləri hadisənin baş vermə səbəblərini müəyyənləşdirməyə çalışır. İşgəncələrin qarşısının alınması üzrə BMT-nin AL Komitəsinin nümayəndə heyəti aprelin 16-sından 24-nə dək Azərbaycanda olacaq. Heyət Respublika üzrə cəza çəkmə müəssisələrində işgəncə axtarışına çıxacaq. Rast gəlinən və rast gəlinəcək işgəncə hallarından əvvəl bir sual yaranır. Nəyi işgəncə faktı saymaq olar? Dövlətin rəsmi şəxsi və yaxud onun təhliki ilə üçüncü tərəfi qorxuzmaq və yaxud həmin təqsirləndirən şəxsdən istənilən izahatı, ifadə almaq üçün onun bədəninə fiziki zorun tətbiq edilməsi bu işgəncə hesab olunur. Siyasi məhbuslar Azərbaycan İctimai Alyansının rəhbəri Oqtay Gülaliyev son zamanlar cəza çəkmə müəssisələrində işgəncə hallarının intensivləşdiyini deyir. Bizim apardığımız araşdırmalar göstərir ki, Azərbaycan həbsxanalarında elə bir il olmur ki, orada işgəncələr nəticəsində insanlar, yəni məhbuslar dünyasını dəyişməsin. Elə bu yaxınlarda, təxminən deməli, bir neçə bundan öncə, deməli, 2014-cü ilin dekabr ayında 12 saat cəza çəkmə müəssisəsində məhkum Elşad Babayev döyülərək, vəhşicəsinə döyülərək deməli, qətlə yetirildi. Oqtay Gülaliyev sözlərinə bunu da əlavə edir ki, həbsxanalarda işgəncə hallarına etiraz edən məhbuslar daxili intizam qaydalarını pozduqları əsas gətirilərək cəzalandırılır. Bax, bu xəsarəti 26-cı polis bölməsinin rəisi stola təpiyi vuranda stol tutdu ayağımdan. Bu vəhşicəsinə öldürmək məqsədi ilə döyülməkdir. Kəsici alətlə başının ortasını dıza-dıza gəliblər. Təxminən 6-7 nəfər bizi məcburi şəkildə saçımızı qırxdılar və biz bunu mənəvi işgəncə və zorakılıq kimi qiymətləndiririk. Cəza çəkmə müəssisələrində saxlanıldığı yerlərin hər birində, əgər Azərbaycanda 20 cəza çəkmə yeri varsa, onun 20-sində də cinayət halı var, olub və bu gedişlə də olacaq. 2014-cü ilin mayında Nida Vətəndaş Hərəkatı üzvlərinə verilən məhkəmə hökmünə etiraz zamanı həbs olunan gənc fəal Orxan Eyyubzadə təcridxanada qarşılaşdığı zorakılıqdan danışır. Oradan orada Kəmalə Bəyanyarlı həmən ki gün yenə də səslər eşidildi. Orada Kəmalə Bəyanyarlının olanın qırığın davası eşidildi. Mən qapını döydüm ki, orada deməli fortika var, qapının üzərində dəlik var. Oradan döydüm ki, yəni nə məsələdir orada? Rəis bir də qayıtdı ki, sən kimsən vəbşə soruşsan nə məsələdir? Sən özün nə heça bilirsən? Yaxşı eləyirəm, döyürəm onu, söyürəm onu, sonra sən nə eləyə bilərsən mənə? Orada mənə döydülər, sonra paltarlarımı çıxartdılar, qollarımı qandalladılar, qışlarımı qandalladılar. Bir neçə, yəni bir söz necə, insana yaraşmayan bütün hərəkətləri müəssisənin rəhbəri elədi. Bundan əlavə, həbsdə olan hüquq müdafiəçiləri Leyla Yunus, Pərviz Həşimli, ilahiyyatçı Talib Ağırzadə və digər siyasi fəalların işgəncəyə məruz qalması xəbərləri tez-tez mediada səslənir. Lakin ötən ilin dekabrında Azərbaycan Respublikasının İnsan Haqları üzrə müvəkkili Elmira Süleymanova Azalı Radiosunun müsahibəsində məhbuslara qarşı münasibətin yaxşıya doğru dəyişdiyini deyib. Yəni ki, bilirsiniz ki, Azərbaycanda işgəncələr əleyhinə milli preventiv mexanizm yarandı. Və bunların hər biri ilə adınız çəkdiyiniz, adınız çəkmədiyiniz heç bir başqa necə fərq qoymadan müntəzəm olaraq nəzarət olunur. Hazırda Azərbaycanda olan işgəncələrin qarşısının alınması üzrə BMT-nin AL Komitəsinin nümayəndə heyəti monitorinqdən sonra azadlıqdan məhrum edilmiş şəxslərə qarşı işgəncə və pis rəftarların qarşısının alınması ilə bağlı müşahidə və tövsiyələrindən ibarət məxfi hesabatını Azərbaycan hökumətinə təqdim edəcək. Bəyanatlardır, düzdür, belə qüvvələrin. İşgəncə? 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 O, çox mürəkkəb sualdır bu. Zorakılığı. Yox. Onlar başqa? Başqa. Əzab verməyə. Kiməsə əzab verərsən, işgəncədir da. Hal-hazırda bilirsiniz ki, biz sosial şəbəkələrsiz dura bilmirik də biz gənclər. Ona görə indiki dövrdə əlimizdən alsalar ya mobil telefonu ya başqa bir vasitələri, onca işgəncə sayılmaq olar.
bizim əzab versə, əziyyət versə, yəni nə istəmədiyim bir şey eləsə, desə, bunu elə məcbur eləsə, bu mənim üçün işgəncədir. Bir insan ki, o obrusu insan xətrinə dəyir, bir insan ki, o insana qarşı hörməti yoxdur, ona işgəncə verir də, yəni o adam özünü işgəncəli kimi sayır da. Adamı incitmək, aldatmaq, döymək, mən elə gəl bunu. İşgəncə görməmişəm, bilmirəm. Nə deyə bilərəm? İşgəncə oldu ki, bu günlər danışdılar, nəsə orada ingilisi, kimsə toxunub ingilisə, nəsə eləyib. Deyim ona bağışla, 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 bağışlamayıblar. Düşüblər bizim uşaqlar o ingilisin üstündə, vur ki, vurasan. Də işsizlik. İnsanın kimisə tərəfindən boş oturması. Sizcə? Məncə boş oturmaq, işsiz dayanmaq. Mənim üçün işgəncədir o. Gərək bütün gün insan hərəkətdə olar. Belə bu zamanəni mən işgəncə sayıram da. İnsanın mənəviyyətə toxunmaq, bu mənliyin əlində, şəxsiyyətinə dəymək, onu alçatmaq, ən mənim üçün, ən işgəncə, ən ağırlı yer odur mənim üçün. İnsanın mənəviyyətini alınmaq. İşgəncə, həyat özü işgəncədir. Həyat özü. Bu özü də böyük bir işgəncədir. Yaşayırıq, çətinliklər, maniyələr. Bu özü işgəncə deyil. Hamısını hara gedirsən, qayıdıb gəlirsən, həyat özü yaşayır. Özü işgəncədir. Bizi hicrət etməyə, cihad etməyə nəsib edən Allah subhanahu həm də sənalar olsun. Suriyada döyüşən azərbaycanlılar. Bu mövzu vaxtaşırı Azərbaycan mətbuatının diqqət mərkəzində olur. Bu hadisələr başlanandan tez-tez Suriyada daha bir azərbaycanlı öldürüldü. Başlıqlı xəbərlərlə qarşılaşırıq. Döyüşlərdə iştirak edib geri, Azərbaycana dönənlər də var. Antiterror əməliyyatlarında onların bəziləri saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsində IŞİD qruplaşmasının tərkibində döyüşən azərbaycanlıların işinə baxılır. Məhkəmədə ifadə verərkən onların bəziləri Suriyada silahlı birləşmələrə qoşulmadıqlarını, xəstələrə humanitar yardım göstərdiklərini bildirirlər. Onlardan bir neçə nəfərinin vəkili olan Elmar Süleymanov deyir ki, təqsirləndirilən şəxslər istintaq zamanı verdiyi ifadələrdən imtina ediblər. İfadələrdə deməli göstərilmişdi, deməli ittihamda verilmiş ifadələrdə göstərilmişdi ki, güya ki bunlar həqiqətən də ora gedib, orada müəyyən cinayət hərəkətlərini törətmişdilər və s. Lakin bugünkü məhkəmə prosesində bəzi təqsirləndirilən şəxslər bildirdilər ki, onlar deməli Suriya ərazisində hər hansısa bir cinayətlərdə iştirak etməyiblər. Ora gedənləri olmuşdursa da, bunlar humanitar yardım göstərməyə getmişdilər və istintaqda verdiyi ifadələrini bir neçə təqsirləndirilən şəxs təsdiq etməmişdir. Milli Təhlükəsizlik Nazirliyində saxlanılardan bəziləri isə Suriyada IŞİD-in tərkibində olan Azəri Cəmaatı adlı qruplaşmada olduqlarını etiraf ediblər. 12-ci ilə qədər orada qalmışam. Təlimlər keçmişim. Təlimlər keçmişim, bəli. Təlimlər üzrə özbəklər verib ki, özbəklərin qrupu, özbəklərin qrupu. 5 il müddətini bilirsin, yəni, dəfələrlə döyüşlərdə istəyirəmişim. 11-ci ilin oktyabrında getdim orada Tayfatından sonra, Sundaq cəmadan, Tayfatından sonra, Həmzənin cəmadında iştirak elədim. Bir çay təlimlərdə iştirak eləyəndən sonra kişi əməliyyatlarda oldum 5 dəfə. Və orada Amerikan əsgərlərinə qarşı, koalisiya qüvvələrinə qarşı atışdırdıq. Allah subhanahu taala bu tövfid bayrağı altında bizi bir yerə toplayıb. Bizə dövlət verib. Bu azərbaycanlıları Suriyaya aparan hansı səbəblərdir? Onlar Allah yolunda döyüşmək üçün getdiklərini desələr də, sosioloq Nail Cəlli bildirir ki, əsas səbəb ölkədə dini maarifləndirmənin olmamasıdır. İctimai qınağın yox səviyyəsində olmasıdır, düzgün tənzimləməmədir, yəni sosial diqqətin aşağı səviyyəsində olmasıdır, sosial qayğı, insanların müəyyən sosial qayğıya olan ehtiyacının tam ödənməməsidir. Obyektiv, subyektiv səbəblərdən dövlətdən müəyyən indi, hamının demək olmaz, yəni müəyyən qisim məmurların məsələlər laqeyd idi. Güc strukturların yalnız adekvat sərt reaksiyayla kifayətlənməsidir. Yəni burada həm də tərbiyəvi prosedurlar işə düşməlidir, yəni paralel iş aparılmalıdır. IŞİD kimi qruplaşmalara qoşulanlar təkcə maddi imkanları zəif olanlar deyil. Yüksək həyat şəraitinin olduğu Avropa ölkələrindən belə bu qruplaşmada iştirak edənlər var. Bəs onları cəlb edən nədir? Psixoloq Tariyel Fazıloğlunun fikrincə bəzilərini də cənnət sevdası döyüşlərə qatılmağa vadar edir. Onların bu hərəkəti etdikləri halda Allaha və dinə qulluq etməsi və bununla da cənnətlə müjdələnməsi məsələsidir. İkincisi isə burada
özünü təsdiq məsələsidir ki, sən bunu edərsənsə, sən böyük bir insan olduğunu sübut eləmiş olarsan, sən bunu edərsənsə, kamil bir insan olduğunu ortaya qoymuş olursan və özünü təsdiq üzərindən onlara ciddi anlamda təsir göstərirlər. Beyin yuma texnikalarından istifadə olunub və nəticə etibarilə insanlar zombiləşdirilir və zombiləşdirilmiş insanlar artıq qərar verir, müstəqil qərar vermək qabiliyyətlərini, demək olar ki, itirirlər və onların yerinə verilən qərarları bir növ Lorid desə robotlaşmış şəkildə verilən tapşırıqları və verilən əmrləri qeyri-ixtiyari olaraq həyata keçirdilər. Azərbaycan vətəndaşlarının bu qruplaşmalara qatılmasının qarşısını necə almaq olar? Psixoloq Tariyel Fazıloğlu deyir ki, Azərbaycanda yeni İslam modelinə ehtiyac var. Baxın, İranın öz din modeli var, Türkiyənin öz din modeli var, ən yaxınlarından. Amma Azərbaycan kimi ölkələrdə din modeli olmadığına görə Azərbaycan məcburdur ki, xarici ölkələrin din modellərini özünə idxal eləsin. Hazırda məhkəməsi davam edənlər IŞİD silahlı qruplaşmasının təkibində döyüşməkdə ittiham olunur. Qanunda edilən dəyişikliklərə görə Azərbaycandan kənarda aparılan silahlı münaqişələrdə iştirak edənləri 20 il və ya ömürlük həbs gözləyir. Çox pis. Bu müharibələr də çox ağır baxır baxırlar. Hamısı da demək olar ki, bu müsəlman ölkələrindən. Qızışdıranlar çoxdur, düşmənlərimiz çoxdur. Oradan burdan cəlb edirlər. Necə mən hələ yəni özüm çox təəccüb qalıram ki, elə burdan, oradan, nə bilir, bunlar necə gedirlər o baş kəsənlərə qoşulurlar, bilmirəm. Onu deyə bilmərəm. Belə-belə söz tapılmır. Elə vaxt elə şey olur ki, ona söz tapılmır. Hələ müsəlmanlardan özümüzdən başqa ingilis gedir qoşulur, nə bilim, alman gedir qoşulur. Bu nədir? Nə siyasət gedir? Gəliz, başa düşürsüz, bundan çıxış, hamı bir yerdə, hamımız bir yerdə, cavanlı, yaşlılı, ziyalılı qarşısı alınmalıdır. Savadsızlıqdan, yəni ki, onlar özlərini, başları çatmır da onların. Ağıllı olsalar, heç vaxt o hərəkətə getməzlər, oxusalar, yaxşı işlərlə məşğul olsalar, ortada qalmışlardır onlar. Normal adamlar elə işlərlə məşğul, heç vaxt ola bilməz. Yəni ki, bonuş adamlar deyirlərdir, onlar bamcı. Pis. Azərbaycan xalqı, ümumiyyətlə Azərbaycan oğlanları keçin öz torpaqlarında döyüşsünlər, başqa da etsinlər. Pis baxıram buna, çox pis baxıram. Bəlkə də qazanç mənasında gedirlər, bilmirəm, səbəbini bilmirəm. Dünya görüşü azdır. Onun üçün çox şey düşürlər, nə demək? Bu görüşdə problem heç nə yoxdur elə bir. Yəni şeydə belə cavanları, bilirsən də, qatamlıdır bir şeyə. Azdır. Görürsən rayonlarda da, görürsən bir uşaq bir seksiyə getsin, futbola baxsa az elə yerə. Onun üçün biraz çox ayçalım bir şeydə, pabuş eləsəydilər onları, onu bəlkə uşaqların başı ayrı şey qarışardılar, elə şey olmazdı. Məncə bunun səbəbi bunların işsizliyidir. İşsizliyidir, ancaq qoşulmağını çox pis baxıram. Çünki mənasız bir şeydir orada gedib iştirak eləmək. Əgər səndə bir vətənpərvərlik varsa, bir döyüşkənlik varsa elə öz vətənin torpağını ged azad elədir. Niyə ora gedirsən? İşte, lafa gedincə işte benim ülkəm en iyisi, benim torpaqlarım en iyisi. Amma bir insanın da kandırmasına gelebiliyor. Bence o insanlar kandırılmış, gözleri boyanmış olabilir. Görünüş şuurları yaxşıdır. Başqa kinolara baxırlar. Bax ona görə. Lazımsız kinolara baxırlar. Bu şuurdur da insandır. Əsəb sistemidir. Hazır onlara gərək psixoloji təsirlər olunmalıdır ki, belə yol vermək olmaz. Bizim belə gözəl səhrənən Azərbaycanımız var. Aslında insanlar bu konuda çok bilinçli değiller, araştırma yapmıyorlar. Yani çok dışarıda, aslında arkadaşımın söylediği doğru bir yerde. Hani çok dışarıda bir şey biliyormuş gibi geziyorlar ama aslında hiçbir bilgileri yok sorduklarında. Tamamen özentilik aslında, biraz da yaşlarının verdiği bir özentilik. Yanlış yani. Bugün bilirsiniz ki neft kıymetlerinin düşmesi neticesinde ölçüde kritik bir durum yaranmıştır. Azerbaycan'ın avrointegrasiya yolları. Demokratik Qüvvələrin Milli Şuranın aprelin 15-də Beynəlxalq Mətbuat Mərkəzində təşkil etdiyi dəyimi masa belə adlanır. Müzakirələrdə əsasən Azərbaycanla Avropa Birliyi arasında əməkdaşlıq və tərəfdaşlıq münasibətləri hədəf götürülüb. Diskussiyaya qatılanlar Azərbaycanın Avropa ilə inteqrasiya, yəni bütünləşmə yollarında üzləşdiyi çətinliklərə və ortaya çıxan problemlərə diqqət çəkiblər. Milli Şura sədri Cəmil Həsənli ölkədə gərəkli islahatlardan söz açıb. Biz istəyirik ki, bu arzu olaraq qalmasın və sözün tam mənasında Azərbaycanda
siyasi islahatlarla möhkəmləndirilən iqtisadi islahatlar aparılsın, sosial islahatlar aparılsın, insan haqlarına təminatlı deməli, hüquqi münasibətlər formalaşsın və nə qədər ağır olsa da mən bunu deməyə məcburam. Və burada oturanların böyük əksəriyyəti bizim Sovet sisteminə, Sovet cəmiyyətinə münasibətimizi bilir ki, necə olmuşdur həmin münasibət. Amma təəssüf ki, deməliyəm ki, bizim xalqımız Sovet sistemi çərçivəsində hüquqi baxımdan daha etibarlı müdafiə olunurdu, nəinki bugünkü müstəqil Azərbaycan. Tədbirdə söz alan Milli Şura üzvü Gültəkin Hacıbəyli Avropa Birliyinə inteqrasiyanı əngəlləyən səbəblərə toxunub. O, Azərbaycan hakimiyyətinin Avropa Birliyi ilə münasibətlərin möhkəmləməsində maraqlı olmadığını bildirib. Azərbaycan hakimiyyəti Avropa Birliyi ilə münasibətlərin dərinləşməsini müəyyən mənada öz maraqları üçün, hakimiyyət maraqları üçün bir o qədər də məqbul hesab etmir və məhz bugünə qədər Azərbaycanın ümumiyyət ticarət təşkilatı ilə danışıqları da müsbət nəticə verməyib və bugün Azərbaycan Dünya Ticarət Təşkilatı ilə ən çox danışıqlar aparan və hər hədə bu təşkilatı üzv olmayan ölkə kimi, yəni dünya rekordçusudur. Hətta təəssüf hiss elədim ki, hətta Rusiya belə, Ermənistan belə deməli, bu təşkilatın üzv olduqları halda bugün əslində deməli, qərblə daha normal münasibətləri görürkən Azərbaycan, olması zərurəti olan Azərbaycan, hələ də qərb iqtisadi deməli, sisteminin, bu mühüm mexanizminin, bu mühüm deməli, instrumentinin üzvünə çevrilməmişdir. AXCB sədri Əli Kərimli Avropa Birliyinin inteqrasiyanın qaçılmaz edən səbəblərə diqqət edir. O, münaqişə ocaqlarının çoxaldığı və sürətlə yayıldığı bir dünyada Azərbaycanın özünə dəyişməz və etibarlı tərəfdaş tapmasına olan ehtiyacını ayrıca vurgulayıb. Açıq danışmaq lazımdır ki, hal-hazırda bir sıra yeni çağırışlar var. Bizim Avropa Birliyi ilə inteqrasiyamızı artıq olmazsa olmaza çevirən çağırışlar var. Mən onlara sizin diqqətinizi cəlb etmək istəyirəm. Biri ondan ibarətdir ki, şəxsən mənim müşahidəmə görə hal-hazırda biz dünyada beynəlxalq hüququn böhranını yaşayırıq. Beynəlxalq təhlükəsizlik sisteminin böhranını yaşayırıq. Gözümüzün qabağında Ukrayna kimi böyük bir dövlətə qarşı Rusiyanın təcavüzünü gördük. Dolayısıyla olsa. Yenə də gözümüzün qabağında bizdən biraz uzaq olsa da, amma hər halda bugün Yəmənə qarşı bir qrup dövlətlərin birliyinin birlikdə hərbi hərəkətlərini görürük. Demək, beynəlxalq hüququn kollektiv təhlükəsizlik şurasının artıq suveren dövlətlərə ciddi təminatlar verdiyi mərhələ arxada qalır. Çox təəssüf ki. Yəni, bugün bir böyük dövlət və ya bir qrup dövlət çox rahatlıqla öz aralarında razıza gəlir. Üçüncü bir suveren dövlətə qarşı istədiklərini eləyə bilirlər. Bu barədə biz açıq düşünməliyik. Və belə bir vəziyyətdə Azərbaycan üçün müstəqilliyi, suverenliyimizi, ərazi bütövlüyümüzü qorumaq, bu dövlətləri qorumaq özü bir problemə çevrilir. Və ona görə də hesab edirəm ki, Avro-Atlantik məkana inteqrasiya Azərbaycana bu təhlükəsizlik təminatı, bizim bu dövlətimizin əbədi yaşarlığına bu təminatı verir. Ona görə bu xüsusilə həm də vacibdir. Tədbir siyasi məhbusları azadlıq tələbi ilə sona çatıb. Maşınsız bu adamlar artıq hərəkət edə bilmir. Bugün bu müthiş bir ehtiyacdır. Şahin Qasımov maşın ustasıdır. Həm də elə ustalardandır ki, ali təhsili çox vacib sayır. Onun özünün 2 tam və bir də hələ tamamlamadığı ali təhsili var. Azərbaycanda biz bunu deyə bilmirik ki, məsələn, mən yalnız bu sahəni bilirəm. Şahin son model avtomobillərin doğru düzgün təmirində məhz təhsilin rolunu ayrıca vurğulayır. Axı texnoloji səviyyə, elektronika ayrıca və dərin bilik tələb edir. O, yol qəzalarının önlənməsində də təhsilə pay düşdüyünü deyir. Deyir və iddia edir ki, hal-hazırda yol qəzalarından tutmuş, ölkədə olan ekolojik standarta qədər, avtomobil servislərindən tutmuş ehtiyat hissələrinə qədər bu bir xaos vəziyyətində gedir. Və buna heç kəs
kontrol edə bilmir. Ona görə ki, Azərbaycanda şagird və müəllim münasibəti olub. Şagird və müəllim münasibəti Azərbaycanda ənənəvidir və bu çox mükəmməl işləyir. Niyə? Azərbaycan Sovet dövründə texniki peşə məktəbləri daha mükəmməl işləyirdi və Sovetin vaxtında avtomobil ustasına ən aşağı təbəqə kimi baxırdılar. Məsələn, bu yaxşı imkanlı adam gedib hüquq oxuyardı Moskvada, gedib iqtisadi münasibətlər oxuyardı, beynəlxalq iqtisadi münasibətlər və bir professor titulu alardı və yaxud da doktor titulu alardı, bir idarədə oturub rəis işləyərdi. Amma heç iş bilməyən adam, məktəbi pis oxuyan adam texnikuma göndərdilər və bu rüsd olurdu, sənətkar, belə deyək. Ondan sonra gəldi şagird və sənətkar əlaqəsi. Sovetlər ittifaqı dağılandan sonra başladı artıq texniki peşə məktəbləri zəif fəaliyyət göstərməyə və artıq müəllimin yanına yox, getdilər ustanın yanına. Usta da özünə uyğun bir şagird seçdi və ona getməyə başladı. Bu sistem mükəmməldir bir şərtlə. Əgər sən ömür boyu Sovet İttifaqındakı kimi eyni sistem istifadə edirsənsə. Sovet İttifaqı, məsələn, bugün çox yaxşı tanıdığımız VAZ-21, VAZ-06, VAZ-21-07 və yaxud da ki, qaz markası, QAZ-31. Biz ömür boyu bu avtomobilləri görmüşük. Bu bizim üçün ən lüks avtomobillər idi. Bunlar da 30 ildir, 40 ildir ki, sistemlərini dəyişmirdilər. Eyni sistem. Belə bir halda şagird və usta ilişkisi, əlaqəsi ən yüksək töhfəni verirdi. Bir insan 30 il eyni şey söküb yığırsa, bunu oxumağa ehtiyac yoxdur. Bu, onun ustasıdır, hətta injineridir demək olar. Bəzən el ustalar var, hətta səhv tapırdılar, onu özündən düzəldirdi orada. Amma müstəqillik qazanandan sonra bizə gəldi xarici maşınlar. Xarici maşınlarda, deməli, belə bir şey deyim, 90-96-cı il aralığında fərqli bir elektronik sistemdir. 96-2002 aralığında fərqli bir elektronik sistemdir. 2002-2009 aralığında fərqli bir elektronik sistemdir. 2009-dan bugünə qədər fərqli bir elektronik sistemdir. İlkin o 90-cı ilə elektronikası klasik elektronikaya çox uyğun gəldiyinə görə ustalar bunu yadırqamadı və genə də örgənliyə qədər öz şagirdlərini ötürdülər. Ondan sonra 2000-ci ildən sonra gələn elektronika isə çox qarmaşıq, çox mükəmməl, yüksək dəqiqliklə işləyən bir elektronikadır. Müqayisə üçün deyim ki, bu hal-hazırda avtomobillərdə istifadə olunan elektronika təyyarələrdə istifadə olunan elektronikaların eyni şeydir. Yəni, siz təsadüfə bir adamı usta şagird olub deyə gedib samolyotda baxdıra bilərsinizmi? Yox, deyəcəksiniz, öyle şey ola bilməz. Hava yolları təhlükəsizliyi var və bu adam mütləq qaydada yüksək təhsil almalıdır. Hətta bunun akademiyası da var. Amma bugün Azərbaycanda bir adam 100 min Evroluq avtomobil sürür, dünyanın ən mükəmməl texnologiyasıdır və bu gedir heç bir şey soruşmadan, bu eyni ilə bir təyyarə idarə edir. Bu heç bir şey soruşmadan gedir o şagirdə müraciət edir və ustaya müraciət edir və nəticədə yol qəzaları, avtomobilin həddindən artıq tez sıradan çıxarması. Ondan sonra bu 100 min Evroluq avtomobil bir mülkdür, bu Azərbaycanının mülküdür, bu sürücünün mülküdür, bu mülkü bu adam qorumalıdır. Amma bilərəkdən, bilməyərəkdən çox ciddi fəsadlar yanır və onun avtomobili 2 il içində artıq heç 30 min euro dəyərində belə olmur və o çətinliklə qazandığı pul itirilir. Və mən başa düşdüm ki, əgər bunun təhsili alınmasa, bu gələcəkdə xəta verəcək və usta şagird ilişkisi artıq öz rolunu itirəcək. Kim təşəbbüs göstərməlidir? Nə olmalıdır sizcə? Bax, bu təhsilli ustaların yetişməsi üçün. Avropa, məsələn, Almaniyanı götürək, bu dünya avtomobil istehsalının ürəyidir bir növ. Bunların ənənəsinə baxsaq, görəcəyik ki, avtomobil istehsalından başlayaraq bugünə qədər 125 il müddətində, əgər Mercedes-i bir tarix olaraq götürsək, 125 il müddətində bunlar paralel istehsal, tədris, təlim, yenidən tədris, təlim, istehsal, yeni modellər, araşdırma mərkəzləri 100 il müddətində bütün Almaniya üzərində, bütün ləhdlərdə bu formalaşmağa başladı. Azərbaycanda isə 50 il, tutaq ki, avtomobilləşməyə götürək, 50-60-cı illərdən tutaq ki, bu artıq istifadəyə keçdi və 50 il, 40 il yalnız eyni avtomobilə baxan və heç bir inkişaf eləmək istəməyən bir insanlar və ondan sonra Sovet sisteminin dağılması, yeni bir sistemin yaranması burada uçurum yaratdı. Son uçurumu isə yaratdı Azərbaycanın birdən-birə yüksək euro standartlara keçməyi. Bu da ola bilər. Azərbaycan-Almaniya variantı gedər
Almaniyada 75% servisləri rəsmi dillərdən eləyir və istehsalçı məcburən öz servislərindəki adamları oxutdurur ki, öz maşını satsın və xidmət eləsin və bu problemi 75% aradan qaldırır. Amma bu da bir növ tədrisi yox, istehsalçının maraqlarını qoruyur. Çünki insanlar sərbəstlər, onlar gedib təhsil alandan sonra istədiyi yerdə bəlkə özəl öz biznesini quracaq. Ona görə bu mütləq qaydada paralel getməlidir ki, dövlət, vətəndaş özü və istehsalçı. Çünki bugün istehsalçının dəstəyi olmadan Almaniyada, hətta dövlət belə dəstək versə belə, Almaniyada o tədris müəssisələri işləyə bilmir. Çünki bir müəllim, professor yalnız otaqda oturur. O, prosesin nə cür getdiyini teorik olaraq bilsə də, praktikada bilmir. Ona görə bunlar əlbəri işləyirlər və nəticələri mükəmməl. Sənətlər əlimdə olur, mənim başıma oynatıb torpağımı satıblar. Kim satıb, bilmirəm, elə bir ölmüş bir adamın boynuna yıxırlar. Ki, ölən satıbdır. Ağstafa sakini Rəşəd Əli İskəndarov 1992-ci ildə aldığı torpağa sahib çıxa bilmir. Biz də buradan torpaq aldıq 92-ci ildə. 2007-ci ildə bələdiyyənin əlindən bu torpağı sənətləşdirdik, mənim adım oldu. 2007-dən, 2 il bundan əvvələ kimi dedim, bunun katastrını çıxardım torpağın. Nəsə, mənə məhkəməyə göndərdilər, Ağstafa torpaq şöbəsindən, get buna mülkiyyət hüququ tanıqdır. Gəldim, məhkəməyə verdim, mülkiyyət hüququ tanıqdırdı. Sənətlərim getdi Tozda, Tozdan xəbər gəldi ki, başqa bir adamın adına katastr vurulubdur. Biz bunu verə bilmərik. Ona bu torpaq o vaxtki qurumun, Rayon Xalq Deputatları Sovetinin qərarı ilə verilib. Bunu yanaşı ərazidə pay sahibi olan İlham Məhərəmov da təsdiqləyir. Torpaq 1992-ci ildə paylanıb bütün vətəndaşlara. O cümlənin Əli İskəndarov ailəsinə bu torpaq verilib. Və 2007-ci ildə Çingiz işli bələdiyyə işləyən vaxtı Əli İskəndarov Rəşadın adına bu torpaq sənətləşib və o sənətləşmədə birbaşa mən iştirak eləmişim. Ağstafada 33-cü məhəllədə olan 6 sot sahə 23 il öncə Rəşad Əli İskəndarovu çox sevindirib. Ancaq dediyinə görə sevinci uzun sürmüyüb. Başı bəlalı torpaq sahəsi başqa bir adama, Gülçiçək Xəlilovaya da satılıb. Əlac qalıb məhkəməyə. Mən məhkəməyə müraciət elədim, mülkiyyət hüququ tanıtdırmışam, mənimdir. Bələdiyyə də baxır bu dəqiqə deyir sənindir. Torpaq şöbəsi də baxır deyir, hə sənindir deyir. Deyirəm, başqa adamın adına katastr vurursun, indi onu ləğv eləyin, mənim adıma vurun da bu katastr. Ağstafa rayon icra başçısını mənlə başa düşürəm ki, bu işlərdən xəbəri yoxdur. İcra başçısını da alladırlar. Alladırlar, ona görə ki, tək mən duyam, ha, neçə adamların başına bax, boynları açıblar. Ağstafa rayon məhkəməsi Rəşad Əli İskəndarovun mülkiyyət hüququnu tanısa da, o yenə öz torpağının yiyəsinə çevrilməyib. Məhkəmə də göndərdi oraya sənət ki, yəni bu Əli İskəndarov Rəşadın adına katastr vurulmalıdır. Onlar da deyir, Ağstafa torpaq şöbəsindən bizə icazə verilsin, ondan sonra biz deyir, ona peçat olmadan vura bilmərik. Sən nə hoqqatısan, çarp olur. Ağstafa rayon bələdiyyəsi Azallı radiosuna məsələyə münasibət bildirməkdən boyun qaçırsa da, rayon torpaq şöbəsi şikayətçiyə kömək edəcəyini bildirib. Şöbənin müdürü Ələkbər İskəndarov, Rəşad Əli İskəndarova yeni torpaq sahəsi ayrılacağına söz verib. Biz istədik ki, bunu tarixi muzey edək. Fikrimiz, qərarımız ziyalılar adından buydu, amma biz buna nail ola bilmədik. Çox əfsus var. Bir əsrdən çox yaşı olan bu məktəb Qazax rayonunun 2-ci Şıxlı kəndində yerləşir. Necə tarixi şəxsiyyətlər yetişdirən bu təhsil ocağı baxımsızlıqdan dağılıb, artıq xarabalığa çevrilib. Demək olar, xalq yazısı Mehdi Hüseyin kimi, İsmail Şıxlı kimi, xalq şairi Osman Sərbəlli kimi, akademik Temur Bünyadov kimi şəxsiyyətlər yetişmişdir. Bu daşın sayı qədər, bu binadakı daşların sayı qədər demək olar ki, bunların məzunları olur, şəxsiyyətlər çıxır. Amma bugün çox əfsuslar ki, görürsünüz da bu məktəbin vəziyyəti, aqibəti. Bu haqda çox söhbətlər olur, amma əfsuslar ki, heç bir nəticəsi olur. 1924-25-ci illərdə Səməd Urğun bu məktəbdə müəllim çalışıb. İlk təyinatı elə bu məktəbə imiş. 1906-cı ildə kənd icbasının vəsaiti hesabına bu tarixi bina istifadəyə verilib. 70 ildən çox fəaliyyət göstərib. Məktəbin ilk direktoru İsa bəy Abakarov olub. Səməd Urğun 1924-cü ildə bu məktəbdə müəllim olub. Bəli. Bu məktəbdən neçə insanlar qori müəllimlər seminariyasıdır. Neçə insanlar da qori müəllimlər seminariyasını bitirmiş, məsələn, Seyfəddin Nəsibov, Osmanov, Nəsibov, Osman müəllim bu məktəbdə müəllim olub, qori müəllimlər seminariyasında dərs alıblar. Sonra isə həmin ilk dəfə bu məktəbin
ilk dəfə bu məktəbin müəllimi olan Qori müəllimlər seminariyasını tutaran İsa bəy Abakarov. İsa bəyin məktəbi adından gedib. İsa bəy Abakarov, bunu unutmaq olmaz. Həmin şəxsiyyətlər unudulmasa da, onların təhsil aldığı, təhsil verdiyi məktəb çoxdan unudulub. Tarixi binanın təmir olunub qorunması üçün ziyalılar aidiyyatı qurumlara dəfələrlə müraciət edib. Təhsil Nazirliyinə, Baş Nazirə, ondan sonra Mədəniyyət Turizm Nazirliyinə məktublar göndərilibdi, Milli Məclisə göndərilibdi və yekunda qərar bu olubdur ki, bir ilə kimi bu yazışmanın nəticəsi ziyalılar adına müraciət edib. Nəticə bu olubdur ki, demə bu Əmlak Komitəsinin balansını demir. Amma nə vaxtdan Əmlak Komitəsinin balansındadır, o yazılmayıbdır. O məlumat verir. Mən burada rayonda soruşmuşam, rayonda deyilir ki, hələ biz bilmirik o nə vaxtdan bizim balansımız var. Çox qəribə. Vaxtı ilə bu təhsil ocağını bitirən 15 nəfər Qori seminariyasına qəbul edilib. Azı 50 elmlər namizədi və elmlər doktoru yetirən bu məktəbə indi sahib çıxan yoxdur.